Zorovan, salam hər kəsə. Bugünkü dərsimiz 5-ci sinif dərsliyindəndir. Unit 2, Lesson A. Bölmə 2, Ders A. A new classmate, yeni sinif yoldaşı. İlk öncə birinci tapşırığa baxaq. Look at the boy next to the teacher and answer the questions. Müəllimənin yanındakı oğlana baxın və sualı cavablandırın. Who do you think he is? Siz nə fikirləşirsiniz? O kimdir? Bu yeni sinif yoldaşı da deyə bilərsiniz. A new classmate və yaxud da ki, a new exchange student. An exchange student uşaqlar sarı lövhədə görürsüz. Xaricdən gələn tələbəyə deyilir. Yəni yeni bir tələbə. A new student from a foreign country. Yəni xaricdən gələn yeni bir tələbə. An exchange student. Bu formada cavab verə bilərsiniz. A new classmate daha uyğun ola bilər, sizə daha rahat ola bilər. Baxaq ikinci tapşırığa. Listen and complete the table. Dinlə və cədvəli tamamla. Uşaqlar, ilk öncə dinləməni qoyaq. Dinləməyə uyğun olaraq tapşırığı yazacağıq. Track 8. Let's meet Jack. Jack is an exchange student. Hi everyone, nice to meet you all. Hi Jack, where do you come from? I come from England. How old are you? I am 12. What subjects do you like? I love maths and art, but I don't like music. I can't sing at all. I love maths too. And what's your favorite sport? I like football. Welcome to our school. Thanks a lot. Gördünüz kimi uşaqlar? Yəni, ilk öncə dinləyəcəksiniz, daha sonra yazacaqsınız. Name, ad, country, ölkə, age, yaş, favorite subject, sevdiyi fənlər, favorite sport, sevdiyi idman növü. Yəni, bunlar dinləmədə bəhs olunur. Mən də sağ təfsirsin üçün qeyd etmişəm, rahat olsun. Amma ilk öncə təbii ki, özünüz dinləyib yazacaqsınız, daha sonra yoxlayacaqsınız. Name, Jack, country, England, yəni İngiltərədən gəlib, age, 12, 12 yaşı var. Favorite subjects, math and art, yəni sevdiyi fən, riyaziyyat və rəsimdir. Favorite sport, futbol. Sevdiyi idman növü isə futboldur. Daha sonra dinləmə 9-a keçirik. Burada vocabulary lüğətdən istifadə olunub. What, nə? Who, kim? When, nə zaman, nə vaxt? How many, nə qədər? How far, hansı uzaqlıqda, where, harada, how long, hansı müddət kimi götürülür. Buna görə 9-cu dinləməmizi dinləməliyik ki, tapşırığı rahat işləyək. Track 9. 1. Where. 2. What. 3. How far. 4. How many. 5. When. 6. Who. 7. How long. Belə uşaqlar, bu formada yerləşdirəcəksiniz. Birinci yerə biz yer gördüyümüzə görə təbii ki, place yer olduğuna görə where sualını veririk. Daha sonra ikinci sink əşya olduğuna görə nə sualını veririk. Distance məsafə olduğuna görə hansı uzaqlıq demək istəyiriksə, how far. Number, rəqəm olduğuna görə, how many, neçə, nə qədər. Time, vaxt deməkdir. When sualını veririk, yəni nə zaman, nə vaxt. People, insanlar deməkdir. Ona görə who sualını veririk. Period of time, vaxtın müddətini soruşduğuna görə, how long sualını veririk. Keçək 4-cü tapşırığımıza. The children want to know Jack. Uşaqlar Jack'i tanımaq istəyir. Read their questions, match them to the Jack's answers. Onların suallarını oxuyun və daha sonra Jack'in cavablarına uyğunlaşdırın. Then listen and check your answers. Daha sonra dinləyin və cavablarınızı yoxlayın. Yəni ilk öncə uşaqlar, siz cavablar özünüz sərbəst olaraq edəcəksiniz, daha sonra dinləməlisiniz. Gəlin baxaq.
What is your favorite football team? Sevdiğiniz futbol komandası hansıdır? Cavablara baxırıq. Baxırıq ki, birinci varianta, özür istəyirəm, səhv oxudum. Bir, what is your favorite, what's your surname? Yəni, üçdən başladım, səhv oxudum, birdən başlamaq lazımdır. What's your surname? Sənin adı, soyadın nədir? Name ad deməkdir. Surname soyaddır uşaqlar. Surname olduğuna görə o cavab olaraq C variantı. I am Jack Smith. İkinciyə baxırıq. How many pets do you have? Sənin nə qədər ev heyvanın var? Biz baxırıq burada. F variantı daha uyğun gəlir. I have two, a dog and a parrot. Mənim iki ev heyvanım var. İt və tutuquşu. Daha sonra üçə baxırıq. What's your favorite football team? Sənin sevdiyin idman komandası, yəni futbol komandası hansıdır? Bu E variantına uyğun gəlir. Chelsea. Daha sonra dördə baxırıq. How far is the school from your house? Sənin məktəbin hansı uzaqlıqdadır? Sənin evindən nə qədər uzaqlıqdadır soruşur. O da A variantına uyğun gələcək. It is 20 minutes by bus. Avtobusla 20 dəqiqə. Keçək 5-ci suala. When is your birthday? Sənin ad günün nə zamandır? Uyğun gələcək C variantına. It is on January 24th. O, yanvarın 24-üdür. Who's your favorite writer? Sənin sevimli yazıçın kimdir? Uyğun gələcək D variantına. Rowling. Daha sonra 7-yə baxırıq. What do you do in your free time? Boş vaxtında nə edirsən? Bu olacaq B variantı. I read a lot. Mən çoxlu oxuyuram. 8-ə baxırıq. And a different question for you. How long do butterflies live? Və fərqli bir sual sənin üçün. Kəpənəklər nə qədər yaşayır? Bu da H variantına uyğun gəlir. 12 months, 12 ay. İndi gəlin uşaqlar bunu dinləmə ilə yoxlayaq. Görək düz yazmışıq mı? Track 10. 1. What is your surname? I'm Jack Smith. 2. How many pets do you have? I have two, a dog and a parrot. 3. What's your favorite football team? Chelsea. 4. How far is the school from your house? It's 20 minutes by bus. 5. When is your birthday? It's on January 24th. 6. Who's your favorite writer? J.K. Rowling. 7. What do you do in your free time? I read a lot. 8. And a difficult question for you. How long do butterflies live? 12 months. Gördüyünüz kimi uşaqlar, yəni dinləməyin tam uyğun gəlir. Ona görə ilk öncə sualları tam başa düşərək özünüz cavab verəcəksiniz, daha sonra dinləyəcəksiniz. Çalışmanın şərti də budur. Gəldi grammar tips. Uşaqlar, burada xüsusi suallardan bəhs olunur. Xüsusi suallar əsas sual vermək üçündür uşaqlar. WH ilə başlayan sual formalarıdır. Xüsusi suallardan sonra ilk öncə to be feili gələ bilər, yəni köməkçi feili kimi to be feili və digər do, does, keçmiş zamanda did və digər zamanlar uyğun köməkçi feillər gələ bilər. Cümlə quruluşunu buna görə bilməliyik. Xüsusi suallarda bayaq dediyimiz kimi who, kim, where, hara, harada, when, nə zaman, what, nə, which, hansı və s. suallar var ki, siz onlardan sonra köməkçi feil dediyimiz to be-nin formaları və yaxud do, does, did qoya bilərsiniz. Daha sonra mübtədamızı qoyuruq. Burada bizə göstərildiyi kimi suallara cavab verilib. Suallara cavab olaraq uyğun olaraq biz suallar quracağıq. She is in the classroom. O, sinif otağındadır. Sinif otağında deyiriksə, demək biz hara sualını verməliyik. Yəni, o haradadır. Where is Shams? Shams haradadır. Daha sonra, Anar is my favorite writer. Anar mənim sevimli yazıçımdır. Əgər Anardan bəhs ediriksə, biz ona kim sualı verməliyik? Who is your favorite writer? Sənin sevimli yazıçın kimdir? Daha sonra
It is on January 27th. O, yanvarın 27'sidir deyiliksə, nə zaman, nə vaxt sualı verilməlidir? When is your birthday? Bu formada uşaqlar öyrənəcəksiniz. Daha sonra digər sualın cavabına baxaq. My favorite sport is football. Mənim sevimli idmanım futboldur. Təbii ki, sual verəcək ki, sənin sevimli idmanın nədir? What is your favorite sport? Daha sonra digərin cavabına baxırıq. It is 20 minutes by bus. Avtobusla hansı müddətdə, nə qədər müddətdə? Buna how far-la cavab veririk. Daha doğrusu sual qururuq. How far is the school from your house? Məktəb sənin evindən nə qədər uzaqlıqdadır dedikdə artıq biz how far-la sual veririk. Sonda lüğət formasında uşaqlar, xüsusi sualları yazmışam, onları sizə göstərəcəm. Amma ilk öncə bu qaydaya diqqət etmək lazımdır. Daha sonra bayaq dediyim kimi, yəni xüsusi sual, köməkçi sual, do, does, did və yaxud to be-nin formaları, mübtəda və əsas fiil. Uşaqlar, bəzən burada biz bilirik ki, do həm əsas fiildir, həm də köməkçi fiildir. Uşaqlar burada səhv salırlar, deyirlər müəllimə, do iki dəfə qoyulub. Xeyr, do birincidə, yəni heç bir məna kəsb etmir, köməkçi fiil kimi heç bir məna kəsb etmir, sadəcə zamanını göstərir. Yəni indiki zaman olduğunu bildirir, do kimi istifadə edirik. Amma digər, yəni əsas fiil kimi, main verb yazılan əsas fiil kimi isə biz onu etmək fiili kimi tərcümə edirik. Və yaxud da ki, nə edir qoşulanda. Məsələn, what do you do? Sən nəçisən mənasında gedir. Düzdür, deyəcəksiniz ki, mənim etmək mənasındadır, amma birləşmə formasında, söz formasının, söz birləşməsi formasında nəçisən mənasında gedir. Yəni, peşən nədir? I am a teacher. Mən müəlliməyəm. Eləcə də uşaqlar, do, bir də does-dan söhbət gedirdi. Does da, eləcə də did də, yəni do feilinin zamanına uyğun did keçmişdədir. Does şəxsə görə dəyişir, he də, she də, it də. Yəni do, does, did harda görsəz, həm əsas feil kimidir, həm köməkçi feil kimi. Köməkçi feil kimi heç bir məna ifadə etmir, sadəcə zamanını düzəldir və şəxsə görə dəyişir. Amma əsas feil kimi məna kəsb edir, yəni feil öz rolunu oynayır. Where do you work? Sən harada işləyirsən? I work at school. Mən məktəbdə işləyirəm. Digərin cavabına baxaq. I eat 3 times a day. Mən gündə 3 dəfə yeyirəm. Sizcə o nə sual verir? Təbii ki, how often? Nə tezlikdə? Nə müddətdə siz yeyirsiniz? How often do you eat? Sən nə tezlikdə gün ərzində yeyirsən? Yəni, neçə dəfə yeyirsən mənasında? Təbii ki, 3 dəfə deyir. He lives in Baku. O, Bakıda yaşayır. Bakıda yaşayır. Harada mənasında olacaq? Təbii ki, where does he live? O, harada yaşayır? Olacaq. He lives in Baku. O, Bakıda yaşayır. Yəni, bir sözlə uşaqlı bir də təkrar edirəm. Xüsusi suallar, daha sonra köməkçi feil, mübtəda və əsas feil. Cümlə quruşu belədir. Və istəyərdim ki, sizə lüğət formasında belə verim ki, yəni həmin qaydadan sonra bu lüğəti yazasınız ki, sizə daha rahat olsun. Qayda bölməsində yazsa daha uyğun olar sizə. Çünki qaydalarda daha çox istifadə edəcəksiniz. What? Nə? Hansı mənası da var? Who? Kim? When? Nə vaxt? Nə zaman? Where? Hara? Harada? How many? Neçə? Nə qədər? How far? Hansı uzaqlıqda? How long? Hansı müddətdə? Period of time? Vaxt müddəti, distance, məsafə, sink, əşya, classmate, sinif yoldaşı, age, yaş, exchange student, tələbə mübadiləsi gedir. Uşaqlar bir də tələbə mübadiləsinin əlavə yeni xarici ölkədən gələn tələbədən söhbət gedir burada. Bir də istəyərdim sözləri təkrar edək. What, nə, who, kim, when, nə vaxt, nə zaman, where, hara, harada, how many. Nə qədər? How far? Hansı uzaqlıqda? How long? Hansı müddətdə? Period of time? Vaxt müddəti? Distance? Məsafə? Sink? Əşya? Classmate? Sinif yoldaşı? Age? Yaş? Exchange student? Tələbə mübadiləsi də gedir. Yəni, xaricdən gələn tələbə. Bunu qutardıq, keçdik. Track 11. Complete Jack's question with do, is, are. Jack'ın suallarını do, is, are-la tamamlayın. Then listen and check your answer. Daha sonra dinləyin və
cavablarınızı yoxlayın. Yəni uşaqlar bizdə burada tələb olunur ki, ilk öncə qaydaya uyğun özümüz tətbiq edək, daha sonra dinləməyinə uyğunlaşdıraq. Baxaq. How long? Lessons uşaqlar cəmdə olduğuna görə biz artıq bura are qoyacağıq. How long are the lessons? They are 45 minutes. Deyir, dərsləriniz nə qədər müddətdə keçirilir? Burada təbii ki, cavab olaraq deyir ki, 45 dəqiqə. İkiyə baxırıq. How far? How far hansı müddət dedik? Hansı uzaqlıq daha doğrusu? The gym from the classroom. Yəni, burada is qoyacaq. Çünki gym burada təkdədir. Yəni, idman zalı sizin sinifinizdən nə qədər uzaqlıqdadır? How far is the gym from classroom? It is very close. Look, it is over there. O çox yaxındır. Bax, o tərəfdədir. Bu mənada deyir. Daha sonra baxırıq üçüncüyə. Burada bizə use, fail-dən istifadə etdiyinə görə do qoyacaq. Niyə görə does qoymuruq uşaqlar? Çünki you cəmdə götürülür. He-də, she-də, it-də yalnız does qoya bilərik. Do you use Khan Academy to learn English grammar? Sən İngilis dili qrammatikasını öyrənmək üçün Khan Akademidən istifadə edirsən? Yes, we do. Bəli, istifadə edirik bu formada. Daha sonra 4-ə baxırıq. What time? Lessons cəmdə olduğuna görə uşaqla və feilimiz də olduğuna görə burada da do qoyacaq. Olacaq. What time do your lessons start? Sənin dərslərin nə zaman başlayır? At 8 o'clock, but we come to school at 7:30. Saat 8-ə başlayır, amma biz məktəbə 8-in yarısı gəlirik. Daha sonra 5-ə baxırıq. How many lessons do you have every day? Gün ərzində neçə dərsiniz olur? 4 or 5. 4 və ya 5. Burada da uşaqlar do-dan istifadə etdik. 6-ya baxırıq. How often do you have PE? Sizin fiziki tərbiyə dərsiniz nə tezlikdə olur? Burada do-dan istifadə edirik. Once a week, həftədə bir dəfə. 7-ni qeyd etməmişəm. Yox, qeyd etmişəm. Who is our director? Bizim direktorumuz kimdir? Yəni, məktəbin direktoruna söhbət gedir. Mr. Hasanov. Mr. Hasanovdur. Bu formada uşaqlar, indi gəlin dinləməyin qulaq asaq. Track 11. 1. How long are the lessons? They are 45 minutes. 2. How far is the gym from the classroom? It's very close. Look, it's over there. 3. Do you use Khan Academy to learn English grammar? Yes, we do. 4. What time do your lessons start? At 8 o'clock, but we come to school at 7:30. 5. How many lessons do you have every day? 4 or 5. 6. How often do you have PE? Once a week. 7. Who's our director? Mr. Hasanov. Track. Bu formada uşaqlar yoxladıq, gördük ki, düzdür. Yəni, do does-ı ilk öncə, yəni do is are-ı ilk öncə özünüz yerləşdirəcəksiniz. Qayda olaraq daha sonra dinləmə ilə uyğunlaşdıracaqsınız. Exercise 6, çalışma 6. Read the answer and make questions. Sualları oxuyun, suallara uyğun. Daha doğrusu, cavabları oxuyun, cavablara uyğun suallar qurmaq lazımdır uşaqlar. Bizə nümunə olaraq verib ki, my name is Ömər, mənim adım Ömərdir. Ömər olduğuna görə biz təbii ki, adını soruşacağıq. What's your name? Sənin adın nədir? Bu formada digər. Baxaq görək. My surname is Heydərli. Əgər mənim soyadım Heydərli deyirsə, təbii ki, biz soyadını soruşacağıq. Name adı, soyad surname gedəcək. What is your surname? Sənin soyadın nədir? Daha sonra ikiyə baxırıq. Ali eats soup for lunch. Ali naharda sup yeyir. Bu sual verməli ki, Ali naharda nə yeyir? What does Ali eat for lunch? Ali naharda nə yeyir? Sonra baxırıq.
I know English and Russian. Ben İngiliz dili ve Rus dilini bilirim. Yine bir soru verecek. How many languages do you know? Sen ne kadar dil bilirsen? O da cevap olarak deyir ki, tabii ki iki dil bilirim. Yani İngiliz ve Rus dili. Daha sonra I live in Sumgayet. Ben Sumgayet'te yaşayıram. Sual olarak olmalıdı ki, sen harada yaşayırsan? Where do you live? Sen harada yaşayırsan? She has English twice a week. Onun İngilizce dersi həftədə iki dəfədir. Təbii ki, sual olarak biz düzeltməliyik ki, how often do you have English? Sənin İngilizce dersin neçə dəfədir? We have 5 lessons every day. Bizim hər gün 5 dərsimiz olur. Yəni, biz sual olarak verməliyik ki, how many lessons do you have every day? Hər gün sizin nə qədər dərsiniz olur? Bu formada uşaqlar sağ tərəfdə qeyd etmişəm, amma təbii olaraq hər zaman dediyim kimi özünüz ilk öncə yazırsınız, daha sonra cavabları uyğunlaşdırırsınız. Gəldi 7-ci tapşırığa. 7-ci və 8-ci tapşırığı şifahi olaraq edəcəyik, çünki bu ev tapşırığı kimidir. Write question to ask any student about his her life and classes. Uşaqlar, bu sözlərdən, yəni xüsusi suallardan istifadə edərək where, how long, who, what, how, when, how many, yəni xüsusi suallardan istifadə edərək yeni tələbəyə onun həyatı və sinifləri haqqında, dərsləri haqqında suallar yazın. Bu təbii ki, yəni sizin yeni tələbə olmasa belə özünüzdən bir neçə cümlə yaza bilərsiniz. Nümunədə çox verilib əvvəlki tapşırıqla da. Now image you are a new student. Write question to ask your new school and the student. Təsəvvür edə, sən yeni bir şagirdsən, ona uyğun olaraq yeni məktəbin və tələbələr haqqında suallar yaz. Yəni, uşaqlar, bu sizin təsəvvürünüzdən asılıdır və vacib deyil ki, sinifdə yeni bir şagird xarici tələbə olsun. Siz özünüzdən də bunu təsəvvür edib yaza bilərsiniz nümunə olaraq. Exercise 8, çalışma 8, role play, act at the stations. Uşaqlar, burada siz rollara girməlisiniz. Biri yeni tələbə olmalıdır, digəri sinifdə olan bir tələbədir. You are not any student. Sən yeni bir tələbə deyilsən. Talk to the new student. Yeni tələbə ilə danış. Ask him her question to know him her. Onu tanımaq üçün bir neçə sual ver. Yəni, uşaqlar, where, how, far-dan istifadə edərək suallar verə bilərsiniz ki, sənin neçə yaşın var, sən haradansan, məktəblə evinin məsafəsi nə qədərdir? Bu formada suallar verə bilərsiniz. Bir variantına baxaq. You are a new student. Sən yeni bir tələbəsən. Meet the teacher and ask him her question about school and the student. Müəllimə ilə görüş, yəni tanış ol, ona yeni məktəb və tələbələr haqqında suallar ver. Uşaqlar, sırf burada sizi cümlə qurmağınızı, yəni sual cümləsi qurmağınıza kömək olmaq üçün təsəvvürdən istifadə olunub ki, siz onları bu formada icra edəsiniz. A mistake detect, find grammar mistake. Yəni, uşaqlar, burada sadəcə qrammatik səhvləri tapmaq lazımdır. How long language do you know? Uşaqlar, burada how long yox, how many olmalıdır. Çünki soruşur ki, sən nə qədər dil bilirsən? How many languages do you know? Yəni, longun əvəzinə many olmalıdır. Daha sonra ikiyə baxırıq. When does your birthday? Burada does yox, is olmalıdır. When is your birthday? Sənin ad günün nə zamandır? Üçə baxırıq. How often are you go to the park? Sən nə tezlikdə parka gedirsən, sual vermək istəyirsən? Uşaqlar, burada go fail olduğuna görə are yox, do olmalıdır. How often do you go to the park? Sən parka nə tezlikdə gedirsən? How far are the city center from here? Uşaqlar, city center təkdə olduğuna görə burada are yox da is olmalıdır. How far is the city center from here? Yəni, şəhərin mərkəzi burada nə qədər uzaqlıqdadır? When do you do after classes? Uşaqlar, burada when yox da, yəni məktəbdən sonra nə edirsən demək isəsə, what do you do olmalıdır. When-i burada silirik, what edirik. Where is he live? Uşaqlar, burada is yox da, live fail olduğuna görə does olmalıdır. Where does he live? O harada yaşayır. Belə uşaqlar, dərsimiz bu qədər. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbət dərslərdə görüşənə dək.